Dökmüştü. Bəli. Bəli, yəni bütünlük varsa, onu biz burada mətbəx mədəniyyətimizdən danışırdıq. Və ümumiyyətlə, yaradıcılıq varsa, insan yaradıcısa, istər onu mətbəxdə, istər biz indi təqdim etdiyimiz süjetdə, məsələn, stand art vasitəsilə istər də etsədi, əlbəttə ki, foto sərgidə və əlbəttə ki, fotolarda əks etdirəcək. Və elə sonuncu ilə bağlı, əgər siz maraqlanırsınızsa, sizə bir xəbərimiz var. Biz bunu verilişimiz başlayarkən saat 9-da da anons etdik, tamaşaçılarımıza söylədik ki, qonağımız olacaq və indi qonağımız artıq yanımızdadır və bu sujet ərzində həm də istifadə edib qonağımızla biraz da söhbət etdik. Azərbaycan Turizm Bürosunun Kommunikasiya Şöbəsinin rəhbəri Vəfa Səfərli Abdullazadə bizim qonağımızdır, xoş gördük sizin. Və qonağımızla biz Azərbaycan Turizm Bürosunun sentyabr ayından etibarən start verdiyi foto müsabiqədən, müsabiqənin keçirilməsinin əhəmiyyətindən söhbət açmaq istəyirik. Xoş gördük, salamlayırıq sizi. Xoş gördük, sabahınız xeyir olsun. Çox sağ olun, dəvət elədiniz. Buyurun. Artıq bir neçə gündür ki, foto müsabiqəyə start verilib sentyabr ayının birindən. Müraciətlər var, ümumiyyətlə, kimlə daha çox müraciət edirlər? Bəli. Peşəkarlar yoxsa bu sənətə hələ təzə-təzə qədəm qoyan biletantlar? Daha çox həvəskar fotoqrafların marağı yüksəkdir, görünür. Amma müsabiqədə iştirak hamı üçün açıqdır, pulsuzdur. Yəni, istənilən 18 yaşı tamam olan hər bir şəxs, fotoya marağı olan hər bir şəxs müsabiqədə iştirak edə bilər. Pulsuzdur? Tamamilə pulsuzdur. Amma qaliblərə mükafat veriləcək. Mükafatlar veriləcək, bəli. Ümumiyyətlə, seçim prosesi haqqında biraz məlumat verim. Buyurun. fotocontest.turizmboard.az Biraz bir də onu təkrar edək. fotocontest.turizmboard.az saytında qeydiyyatdan keçirlər, öz şəkillərini yüklüyürlər. Amma burada bir məqamı nəzərinizə çatdırım ki, şəkillər mütləq şəkildə ayın mövzusuna uyğun olmalıdır. Nədir mövzu? Bu ayın mövzusu milli mətbəximizdir. Çox maraqlı, çox gözəl, dadlı bir mövzudur. Yazdığınız, tanışdığınız mövzu. O mövzu... Bunu eləyirəm ki, burada kişilərin sayı daha çox olur. Çünki onlar adətən qurmandılar. Kişilərin də mədəsinə gedən, beyinlərinə gedən yol mədələrindən keçir. Mən bir söz deyim sizə. Sadəcə olaraq burada mənə elə gəlir ki, milli mətbəximizlə, təbiətimizlə, yəni turizmlə söhbət gedirsə... Ümumiyyətlə, yəni fotokontestin əsas məqsədi Azərbaycanın gözəlliklərini, bu mətbəx ola bilər, mədəniyyət ola bilər, adət ənənələr ola bilər, hər hansı bir, hətta insanlarımız ola bilər. Əsas məqsəd Azərbaycanın bu gözəlliklərini təbliğ etmək, tərənnüm etmək və bu təbliğatda, bilirsiniz, Turizm Bürosunun əsas məqsədi Azərbaycana turistik destinasiya kimi tanıtmaqdır. Və bu təbliğatda əsas, belə deyək də, element vasitə, gözəl şəkillərin, vizual vasitələrin olmasıdır və fotolar bu müsabiqənin də əsas məqsədi məhz bu fotostoku yaratmaqdır və bu müsabiqə vasitəsilə biz bu şəkilləri bir araya gətirməklə yanaşır, həm də bizim bu həvəskar fotoqraflarımıza, yerli fotoqraflarımıza dəstək olmaq istəyirik. Elə isə, bax, nəzərdə çatdırırıq ki, bax, bu ayın mövzusu bir daha mətbəxtdir. Və eyni zamanda hansısa bir restorana, hansısa bir kafeyə gedirsən və şəkil çəkib həmin dəqiqədə İnstagramda paylaşdılar. İnstagramdan öncə siz bu foto müsabiqəyə müraciət edin, çünki burada hətta mükafatlar da var. Əgər mükafat müsabiqə varsa, mükafat da var. Mükafat nə nəzərdə tutulub? Bu barədə danışa bilərmi? Yaman mükafatla maraqlanırsan. Çünki mən də şəkil çəkmişəm, qəşəng alınıb. Siz mütləq müraciət edin. Mən göndərəcəm şəkilləri. Siz o qeydiyyatdan keçin, şəkilinizi yükləyin. Sonra seçim prosesi belədir ki, ilkin mərhələdə siz onu öz sosial şəbəkələrinizdə paylaşırsınız. Müəyyən bir like-lar alırsınız, bəyənmə sayı alırsınız. Ən çox bəyənmə... Nə qədər like alınmalıdır? Yəni, burada müəyyən normativ var. Bir limit yoxdur. Yüklənən şəkillər arasında ən çox bəyənmə sayı alan 10 şəkil artıq münsiflər heyəti tərəfindən dəyərləndiriləcək və 5 qalib müəyyən ediləcək ay ərzində. Və bu 5 qalibi fərqli mükafatlar gözləyir, hədiyələr gözləyir. İlkin növbədə bu fotoqraflara biz dəstək olmaq üçün onları peşəkar fotoqrafların təşkil etdiyi master klaslara dəvət edəcək. Yəni, onlar öz yaradıcılarını inkişaf etdirmək imkanı
əldə edəcəklər. Daha sonra onlar xüsusi sertifikatlarla təltif olunacaqlar, mükafatlandırılacaqlar. Biz Turizm Bürosu olaraq Experience Azərbaycan adlı bir jurnal çap edirik. Hansı ki, böyük tirajda məhz xaricdə təbliğat üçün nəzərdə tutub şəkillər orada çap olunacaq və xüsusi dizayn olunmuş fotoqraflar hədiyələr əldə. Mən elə ona gəlmək istəyirdim ki, yəni əgər bu qədər şəkillər varsa, bu şəkillərin son nəticəsi nə olacaq? Yəni qalimlər oldu, amma şəkillərin sonu necə olacaq? Yəni dolayısıyla onlar da birbaşa Azərbaycanın təbliğatına töhfələrini vermiş olacaq. Çox gözəl, çox gözəl layihədir. Və sizin də nə qədər sevgi ilə bizə başa salmaq və bütün istedadı olan insanları cəlb eləmək üçün böyük bir şövqlə danışırsınız. Bu da bizə xüsusi bir zövq verir. Çünki bu foto müsabiqənin biz həqiqətən də nə qədər önəmli olduğunu təbliğatı üçün, Azərbaycan tanıdılması üçün nə qədər önəmli olduğunu əhəmiyyətini tanıdılmasıdır və Elnur mütləq iştirak edəcək bu ay. Amma mənə gələn ay mövzusun deyin, mən artıq hazırlıq görürüm. Gələn ay mövzusunu biz sentyabrın axırı elan edəcəyik. Hələ ki, dostluqla demirsiniz. İndi demirik, amma olacaq. Bir də Azərbaycana aid olacaq. Çox güman ki, Azərbaycan turizminin inkişafına, daha da sürətli inkişafına çox böyük ehtiyacı var və mənə elə gəlir ki, bax, bu cür layihələrimiz Azərbaycan turizminin inkişafına da köməkliyini göstərəcək. Və bir də qeyd elədiniz ki, münsiflər heyəti də var. Mənim üçün də çox maraqlıdır ki, bu münsiflər heyəti neçə nəfərdən ibarətdir və professionaldırlar? Bəli, 4 nəfərdən ibarətdir. Turizm bürosunun nümayəndəsi də daxil olmaqla peşəkar fotoqraflar olacaq. Peşəkar fotoqraflar olacaq və onlar da seçəcəkləri. Bax, beləcə. Nə deyirik ki? Bizi gözləyin. Gözləyirik, mütləq iştirak edin. Mənim şəkillərimi gözləyin. Xatırladmaq istəyirəm ki, Azərbaycan Turizm Bürosunun Kommunikasiya Şöbəsinin rəhbəri Vəfa Səfərli Abdullazadə bu səhər bizimlə bərabərdə. Özü dediyim, vaxtından tez gəlmişdi, bizimlə bərabər əyləşmişdi, kənarda baxırdı və gözəl mahallarla da ki, istirahat elədi və nəhayət ki, beynəlxalq bizim Muğam mərkəzinin də qonağı olaraq öz təsiratlarını, təşəkkür edirəm sizin daha dəvətiniz üçün. Səhərim çox fərqli və çox gözəl açıldı sizinlə. Biz də təşəkkür edirəm. Amma gitmirsiniz, gözəl bir ifa bizimlə birlikdə dinləyəcəksiniz. Buyurun. Dinləyək. Dinləyək.